Bugün Tbilisi Şəhər Məhkəməsində Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili'nin işi üzrə növbəti 4-cü dinləmə məhkəməsi keçirilib. Proses saat 11:00-da başlayıb. Məhkəmə işi 2007-ci il noyabrın 7-sində müxalifətin mitinginin dağıdılması və İmedi teleşirkətinə hücumla bağlıdır. Sabiq dövlət başçısı iş üzrə müttəhim bilinir. Müxalif Vahid Milli Hərəkət Partiyası məhkəmə binası qarşısında eyni vaxtda miting təyin edib. Məhkəmə binası yaxınlığına çox sayda polis əməkdaşları səfərbər olunub, təhlükəsiz tədbirləri gücləndirilib. Tbilisi şəhər məhkəməsi ətrafında etiraz aksiyası keçirilir. Polis və iştirakçılar arasında qarşıdurma baş verib. Yerli mətbuatın yaydığı məlumata əsasən, etirazçılara qarşı istiotlu sprey tətbiq olunub. İnsident zamanı bir neçə nəfərin saxlanıldığı bildirilir. Hazırda vəziyyət gərgin olaraq qalır. Saakashvilinin iştirak etdiyi məhkəmə iclasına yalnız yerli, birinci kanalın heyəti buraxılıb. Siyasətçinin vəkillərindən biri Şota Tutberidze bir neçə dəqiqə ərzində Facebook səhifəsi üzərindən canlı yayım aparıb. Qeyd edək ki, Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili Gürcüstanın prokurorluğu və məhkəmə sistemini tanımıram. Mən əvvəlcədən yazılmış komediyanın bir hissəsi olmaq üçün bura gəlməmişəm deyə məhkəmədə fikir bildirib. Tumsa patim robashi is aris ors pasakmezen ors pasakmez gamo erti aris deputat Valeri Gelashvili's tsema da meores aris shetskalobis sakmem buta robakidzis kholobashi pravda bolobis shetskaloba Полиция кежерки дотсти лофром газ на салам экзамат уца уше дагот моцраоба практикула дисо шечерабулия шейлеба Идиу була вас хадат потсеробис калда фромалис ацно моцраоби дан итлаган шта ехас ста диса ча койцу ши капин I got you. I got you. I got you.